Amerika'da İlham Əliyev yoxdur. Demokratik dövlətlərdir, dövlətdir. Və orada da tam mən inanıram ki, obyektiv araşdırma aparılacaq. Yəni istintak gedir, obyektiv araşdırma aparıb cəmaata, yəni insanlara məlumat verəcəklər. Yəni o mənə elə gəlir ki, çox yaxın zamanlarda Amerika istintak dərələri onun haqqında məlumat verəcəklər. Ancaq deyilməyən şey biz nədir? Ubat bəy İngiltərədən gələndən sonra onun bağ evini oğurlayıblar. Bağ evine oğru girib. Yəni bunu heç bir kütləvi informasiya vasitələrinin heç birində görməmişəm mən. Deməli, kombini, kondisioneri, iki etaj radiatorlar yoxdur. Bütün radiatorları, turbaları, bir evdə bir şey qalmayıb, televizor, hamısını aparıblar. Qubat bəy onunla bağlı Daxili İşlər Nazirliyinə ərizə yazıb veribdir. Yəni heç onunla bağlı Daxili İşlər Nazirliyindən də mən belə görürəm ki, bir məlumat yoxdur. Araşdırma aparırlar, aparmırlar, onu bilmirəm mən. Ancaq Qubat bəyin Daxili İşlər Nazirliyində ərizəsi var. Sadəcə mən sizin bir şey gəlir ki, hətta podvaldan belə deyək də, krantı bağlayıblar, turbalar yatları çıxanda evi su basmasın. Kimsə fikirləşə bilər ki, Qubat bəy müəyyən müddət orada yaşamayıb. Bu narkomanların, kiçik oğruların işidir. Ancaq mən hesab eləmirəm ki, narkomanların işidir. O qədər akuratla işləyiblər, o qədər rahat işləyiblər ki. Yəni girib içəridə elə bilir 1-2 gün rahat, konkret işləyib. Muxandakı bağırında. Bəli, bəli. Yəni işləyib aparırlar. Bu hakimiyyət oğrudur. Mən onu nə narkomanla, nə kiçik oğruyla yox. Mən hesab eləm ki, onu bu hakimiyyət eləyib, hakimiyyətin dəstək xəttidir. Və ona görə istintak etmir. Ancaq Amerikadakı oğlunun evi ilə bağlı, yəni o evə girməklə bağlı, mən inanıram ki, Amerika istintak orqanları onu araşdırıb, çox yaxın zamanlarda cəmiyyətə məlumat verəcəklər. O dediyiniz oğurluğu bağ evində, Qubat müəllimin bağ evindəki oğurluğu biz də bilirik. Bu Qubat müəllimin başına bu hadisəni hakimiyyət uydurduğu bu ayın 23-dən bir gün qabaq, iyul ayının 22-sində 8 nəfər qadın bizi qonaq çağırmışdı həmin o dediyiniz bağ evinə. Yəni mən dəlixanadan çıxandan sonra onun anası Həqiqət müəllimə xahiş edib ki, ay Qubat bəy ziyafəti görmək istəyirəm də. O da çağırdı bizi, 8 nəfər xanım idik. Dedi ki, ay ana, bu da ziyafət, hala. Deyirdin ki, ziyafəti çağır. O zaman danışdı Qubat müəllim bizə, orada biz 8 xanım idik, İlla da xanım idik, nə bilim, bir neçə xanımlar idi, daha ad sayası deyiləm, Təranə xanım idi. O xunanın pəncərənin də reşotkasını sıdırıblar, ten, orada bir sıra cihazlar, televizor, məişət əşyaları. Hələ mən də güldüm, dedim ki, fen nə inirlər ki, kiminsə saçını fenləyən, kiminsə saçına dəyən şeyləri bunlar nə məqsəddən oğurlayıblar. O hadisəni mən də bilirəm, bir gün qabaq 8 nəfər xanım, yəni bizə də danışmışdı, olubdur o hadisə. Qab-qaşıq zad da aparıblar, orada xeylaq məişət əvadalıqları, yəni çox şey saydı. Nə Daxili İşlər Nazirinin mətbuat xidmətindən bir məlumat var. Hətta o ərizənin Daxili İşlər Nazirliyi ərizənin ora daxil olması ilə bağlı heç bir məlumat verməyib. İlham Əliyevin xoxanları oğuruyub da, xoxanlar oğuruyub. Qış aylarında olub bu, yaşayış olmayan vaxtı. Xoxanlar, İlham Əliyevin xoxanları oğuruyub bu məişət avadanlıqlarının hamısını. Qubat müəllimin bağ evindən. Elə balaca da bağ evidir, xudmani evdir, çox da böyük ev deyil. İlham Əliyev xoxanlara deyil, xoxanlar da bu işi canı fəşanlıqla yerinə yetiriblər və bunun müqabilində də hədiyələniblər, mükafatlandırılıblar İlham Əliyev tərəfindən. Mən sadəcə Cəbrət xanım deyir ki, bu hakimiyyət tərəfindən olub. Orada mən çox fikirləşirəm ki, narkoman izi yoxdur. Narkoman izi yox. Əgər narkoman olsaydı, bu hakimiyyət onu bir günə tapar. Yəni o zonan sahib müvəkkili var, nə bilim, ora kim girə bilər, kim çıxa bilər.
Qubat bəyin orada evində qonşusu da bir gözətçi qismində həmişə ona tapşırılırdı, o onu qoruyurdu. Ancaq bundan mən burada narkoman izi yoxdur. Elə səliqəli, elə akuratını işləyiblər ki, çəri giriblər arxaniyə, orada bir iki gün iş gedib. Yəni bunu narkoman beləncə risk eləyə bilməz. Narkoman bir şey qapdı, apardı, nəm təfir, narkoman izi yoxdur. Mənim daimi təmasım Qalib bəyləndir və ondan aldığım məlumata görə əvvəldən müşahidə olunan xəstəliklərin hamısı öz şiddəti ilə hal-hazırda da Qubat bəyin sağlamlığı müşahidə olunur və yaxşılaşmağa doğru hər hansı bir əlamət müşahidə olunmur. Tibbi müayinə üçün həm Səhiyyə Nazirliyinə müraciət hazırlanır, həm Qırmızı Xaç Cəmiyyətinə faktiklara müraciətimiz var. Amma təəssüflər olsun ki, hələ ki, bir cavab alamıyoruz. Ədalət Yusuf, ADR Partiyası İdarəyyətinin üçün. Qubad İbadoğlu'nun partiyasının üzvlərindən birisi, Azərbaycan vətəndaşı. Nərimanov rayon məhkəməsində məhkəmə qərarı olmadan Qubad İbadoğlu'nun 2-3 ildən artıq yaşamadığı və hətta orada heç bir aradan istifadə etmədiyi bir mənzildə axtarış aparılmışdır. İndi onunla hal-hazırda əlaqədar Bakı Apellyasiya Məhkəməsində məhkəmə işi aparılır. Yaxşı, bizim çox hörmətli alicənab Əlahəzrət hakimiyyətimizin rəhbəri deyir ki, Azərbaycan məhkəmələrində islahatlar aparılır. Bu aparılan islahatlar bunlardır, görəsən. Məhkəmə qərarı olmadan vətəndaşın evinə soxulur. Vətəndaşın evindən nə istəyirlər, oğurlayırlar, kimi istəyirlər, basıb bağlayıb aparırlar, vətəndaşın özünü oğurlayırlar, əşyalarını oğurlayırlar, köçədə üstünə baskı edirlər. Bu necə qanunu? Adam hərdən fikirləşəndə ölkənin içində yaşamağa belə qorxur. Özünü Azərbaycan vətəndaşı deməyə, təqdim etməyə utanır və çox ehtiyatlanır. Mən şəxsən hal-hazırda Azərbaycan vətəndaşı deməyə utanıram. Çünki Azərbaycan vətəndaşı, biz deyir ki, Azərbaycan Respublikası hüquqi bir ölkədir. Yaxşı, hüquqi ölkədə yoldaş hakimiyyət. Necə ola bilər ki, məhkəmə qərarı olmadan vətəndaşın evinin qapısını sındırasan, girəsən içəri, mənim xətrim nə istəyir, onu aparıram. Amma belə bir şey ola bilməz axı. Polis deyirsən ki, ölkədə ən ləyaqətli şəxslər, davrananlar polislərdir. İndi yoldaş hakimiyyət. İlham Əliyev başda olmaqla, Azərbaycan Respublikasının hakimiyyəti. Deyin görəm, Azərbaycan Respublikasına Daxili İşlər Nazirliyi, Təhlükəsizlik Orqanı, bir də Respublika Prokurluğu. Azərbaycan Respublikasının güc strukturlarıdır. Ölkədə əsasən bu güc qüvvələri, güc strukturlarının üzərində durur. Necə ola bilər ki, belə güc qurumları, hüquq mühafizə orqanları belə dərəbəycəsinə, belə nətər deyim, başı pozuqcasına heç bir qanunda yazılmadığı halda, heç bir qərar olmadığı halda kimi istəyəcək dindardır. Namaz qılıram, aparıram bunu. Xoşum gəlmədi. Kimsə küçədə keçəndə mənə əyri baxdı, onu aparıram. Kiminsə uşağı Facebookda nəsə yazıb mamasını aparacaqam. Kimsə ucadan danışacaq, papasını aparacaqam. Məhkəmə qərar çıxarmadan evinə girib evinin əşyalarını aparacaqam. Qeyd etmək istəyirəm, vaxtilə bizim mənzilədə, mənim hazırda yaşadığım mənzilədə daxil olmuşdular. Evimizdə yerləşən bütün prosesorları, kompüterləri, övladım qarışıq götürüb aparmışlar bir neçə illər bundan qabaq. Amma İlham Əliyev hakimiyyəti deyir ki, Azərbaycan Respublikasının məhkəmə, hüquq, orqanları, bütün apardığı işləri, islahatlar, qərar qəbul etdiyim islahatlara əsasən hüquqi şəkildə hər şey yerinə yetirilir. Yaxşı, hüquqi şəkildə yerinə yetirilir, razıyam. Mən bir vətəndaş qoyum, bəzi şeylər dərkənar çıxartacağım. Bu apellyasiya məhkəməsində Vahid Sadıq adında əslən Tovuz rayonundan olan, vaxtilə Qəbələ rayon məhkəməsinin sədri olan hakim işləyir. Necə ola bilər ki, yoldaş rəhbərlik, yoldaş zati aliləri sizin rəhbərliyiniz altında fəaliyyət göstərən bu məhkəmə hüquq orqanları, bu ədliyyə sistemi, bu Daxili İşlər Nazirliyi, bu Milli Təhlükəsizlik Orqanı, bu Respublika Prokurorluqlarında bu qədər dərəbəyliklər baş verir. Amurlar, bu deputatlar, yoldaş İlham Əliyev,
sizin rəhbərliyiniz əsasında təsdiqlənib. Bir Azərbaycanda nazir, bir deputat sizin icazəniz olmadan təsdiqlənib o vəzifədə otura bilməz. Yaxşı təsdiqləmişsiniz, yaxşı eləmişsiniz, yoldaş prezident. Niyə tələb eləmirsiniz onda? Biz vətəndaşlar, quluq məyər, bu nə belə, nə tərdim vətəndaşa qarşı, Azərbaycan Respublikasında yaşayan insanlara qarşı, bu nə qədər alçaldılmış bir münasibət bəsləməkdir. Axı biz bu ölkənin vətəndaşlarıyıq. Vətəndaşlar illərlə nə qədər vergi sisteminə vergi ödəyir. Siz bu ölkəni nəyə əsasən saxlayırsınız? Mənə görə, ona görə, ona görə, ona görə. Bütün vətəndaşlar olmasa, yoldaş İlham Əliyev, bu respublika fəaliyyət göstərə bilərmi? Bu dövlət ola bilərmi? Axı, hər bir dövlət, biz tarix keçmiş bir adamıqdır. Hər bir dövlət vətəndaşın, insanlar, vətəndaş kimdir? İnsandır. Vətəndaşların çiynində durur. Yaxşı, siz bu vətəndaşları qiymətləndirmirsiniz əgər. Nətər olur, onların zəhmətindən istifadə edirsiniz. Axı, istər istəməz, belə bir siz Quba Dibadoğlunun evindən pul tapmışsınız. Amma Quba Dibadoğlu vətəndaş evində 2 il yaşamayıb. Bu vətəndaş evində yaşamadığı halda nə qədər məntiqsiz bir danışıq, məntiqsiz bir hərəkətlər var. Hamısı bu ölkədən çıxır. Vətəndaş evdə yaşamır, amma evində saxta nominasiyalar saxlayır. Özü Amerika nominasiyası. Bu vətəndaş özü də Amerikadan uçub gəlib. Amerika saxta nominasiyaların öz atributlarının davasını eləmir. Azərbaycan Amerikanın yerinə deyir ki, mən bu vətəndaşı tutub saxlayıram. Amerika, sən dayan, mən elə araşdırıram. Baxım, görüm, saxta dollardır, yaxsa həqiqi dollardır. Yaxşı, lap saxta dollardır, lap həqiqi dollardır. Axı, Amerika hazır ki, beynəlxalq səviyyədə güc, güc ölkəsidir. Niyə bunun ədalətini aparmır? Qanuni şəkildə buna ölçü götürmür. Siz Azərbaycan Respublikasında burada oturmuşsunuz. Bir balaca 4-5 milyon əhali dairəsində bir ölkə Amerika ölkəsinin nominasiyasının davasını aparırsınız. Bu qədər absurdluq olmaz da, bu qədər bilirsiniz vətəndaşlarına qarşı, vətəndaşlarının bu qədər savadsızcasına, savadsızcasına təqir etmək lazım deyildi. Sizi bizim rəzil etməyə, bax nə əsasla siz biz Azərbaycan Respublikasının vətəndaşlarını rəzil edirsiniz, yoldaş hakimiyyət. Nəyə görə? Nədən ötürü də, nədən ötürü? Biz hansı bir vətəndaş olaraq Azərbaycan Respublikasının içərisində o boyda geniş miqyaslı, nətərdim belə bir qanunsu, qanun pozuntusu hərəkətlər edirik ki, siz bizi ölkədən də beynəlxalq səviyyəyə çıxartıb alçaldırsınız. Digər ölkələrin vətəndaşlarının qabağında, digər dövlətlərin qarşısında Azərbaycan vətəndaşı niyə digər dövlətlərinin qabağında özünü aşağı, rəzil, alçaldılmış hiss eləməlidir? Niyə biz Azərbaycan Respublikasının vətəndaşıyam deməyə bundan sonra utanmalıyıq və qorxmalıyıq? Nəyə görə? Hər gə birimiz xarici ölkəyə getsək, haralısan, Azərbaycan Respublikasından gəlmişəm, nə deyəcəklər? Aa, o korrupsiyonör ölkədən, o məmurları rüşvətxor ölkədən, o oğru, dələduz, bandit ölkədən, o quldur ölkədən, hansı ki 4 milyon əhalisinin pulunu xarici ofşurlar qanıb ki, keçirtməsin. Sənin məmurların, İlham Əliyev, evində elə yaxtalar, elə villalar tikiblər ki, Şivalanda, bu sofrada, birbaşa Xəzər dənizinə çıxır. Hektarlarla yerləri var. Xəbəriniz yoxdur. Deyirsiniz, sosial şəbəkədən nəvəm, oğlum xəbər verir. İndi mən də vətəndaş kimi sizə xəbər verirəm. Yoldaş İlham Əliyev, vice-prezident Hülya Həzrətləri, Mehriban Xanım Əliyeva, zəhmət çəkməz olmasa bir sosial şəbəkəyə girin, görün sizin təyin etdiyiniz nazirlər, məmurlar, deputatlar necə villalara sahib olublar. Nələrə, milyardlara, milyonlardan artıq söhbət getmir. Milyonlar onlar üçün semiska puludur. Milyardlardan, trilyonlardan söhbət gedir. Niyə biz məhrumiyyətlə yaşamalıq? Nədən ötürü? Saxta pullarını ifşa elədilər, amma əl çəkmirsən yenə də bu alimdən. Bir, kasıb bir alimdən, hər bir təzik vasitəsindən istifadə edirsən. Digər variantın yaxşı FETO-dur. Aya, bu FETO gülən kişinin 92 yaşı var. Siz nə istəyirsiniz bu qoca kişidən? Bu FETO-çu, bu güləni Azərbaycan Respublikasına kim gətirmişdir? Kim gətirmişdir? Mən günü bu günə kimi bu yaşlı adama xatırlayıram ki, əvvəlki prezidentin dövründə Gülən Azərbaycan Respublikasına qonaq qismində dəvət olunmuş bir adamıdır. Qafqaz Universitetinin hektarlarla yeri vardı. Dədə Qorqod Liseyinin hektarlarla yeri vardı. Dədə Qorqod Liseyi, digər liseylər nəyin nəzərində açılmışdır? Qafqaz Universitetinin. Qafqaz Universitetinin təhsil cəhətdən ən keyfiyyətli təhsil verən bir təhsil tədris müəssisəsi idi. Yaxşı, onun maliyyəsini
kim təmin edirdi? Siz təmin edirdiniz. Burada Mənsimov, burada Qubad İbadoğlu, Fazil Qasımov, nə bilim Bəxtiyar Hacıyev, Əvəz Zeynallı, o Nazim Bəydəmirli, yüzlərlə, minlərlə belə bu kişiləri tutub bu həbsə salmaqla nədir? Bunun məqsəd nədir? Məram nədir? Bu ölkə ancaq qadınlara qalsın. Yaxşı, bu qadınlar da, qadınlar kişilərdən daha agresiv deyilsiniz. Bizim qardaşımıza, ərimizə, oğlumuza, dayımıza, bibimiz oğluna hüququna pozursunuz. Biz məcbur edirsiniz. Bizi ki, bir çıxaq öz hüququmuzu qorumaqla yanaşı. Ərimizin, qardaşının da, qardaşlarımızın, atamızın da hüququnu qoruyaq. Belə olmaz ki, buna qanun şəkildə tədbir görmək lazımdır. Əgər bacarmıramsa, əgər bacarmıramsa, səlahiyyətimi lazımı dərəcədə yerinə yetirə bilmirəmsə, kreslomu təhvil verirəm, deyirəm ki, mənim bacardığım bu qədər idi. Kim bacarır? Kim ləyaqətlidir? Kim savadlıdır? Kim daha intellektual, yuxarı səviyyədə bacaracaq? Xahiş edirəm, buyur, gəlsin, ölkəni, vətəndaşları, insanları idarə eləsin. Qubad İbadoğluya azadlıq ayıbdır. Ayıbdır, ayıbdır. Beynəlxalq səviyyəli pazordur bu. Beynəlxalq səviyyəli rüsvayçılıqdır. Qubad İbadoğluya dərhal azadlıq. Belə bir yabırçılıq olmaz. Bilirsən, Azərbaycanda hər şeyin saxtasına daha yüksək əhəmiyyət verirlər də. Bu, bilmirəm, Qubad bəyə qarşı bundan daha absurd İkinci bir ittiham mən düşünmürəm ki, edə bilərdilər. Yəni, bu dolların sahibi Amerika Birləşmiş Ştatlarıdır, o inanmır. Çünki bu dolları kəsmək elə asan bir şey deyil. Amma bizdə nəsə inanılır? Kim inanır? Heç kəs inanmır. Bunu edənlərdən başqa Qubad bəyin saxta dollar kəsməyinə heç kəs inanmır. Və elə neçə vaxtdır ki, Qubad bəyə qarşı kampaniya aparırlar, bunu inandırmağa çalışırlar. Qubad bəyin bir suçlu obrazını yaratmağa çalışırlar, amma yarada bilmirlər. Çünki başlanğıc saxtakarlıqla qoyuluqdur. Qubad bəy bir elm adamıdır, Qubad bəy peşəkar iqtisadçıdır. Qubad bəy saxta dolların kəsilməsinin cinayət olduğunu çox yaxşı bilir. Qubad bəyin saxta dollara ehtiyacı yoxdur. Qubad bəy dünyanın ən birinci universitetində çalışır və kifayət qədər normal əmək haqqı da alır. Ona görə də sadəcə olaraq Qubad bəy o qədər təmiz adamdır ki, bunların ağlına gəlmədi ki, bir şey tapa bilmədilər ki. Bunu Qubad bəyə uyğunlaşdırsınlar. Azərbaycan hüquq sisteminin sifəti müəyyən eləyən əsas ittihamlardan biri narkotikadır. Yəqin ki, fikirləşdirlər ki, bu yaman çox ağ olar. Bu narkotika ittihamının qoyulması, polisə müqavimətdir. Nə bilim, adamların maşınına, evinə silah qoyulmasıdır və digər ittihamlardır da. İndi bunlar hamısı sınaqdan keçirilib də, gündə bilirsiniz ki, İstənilən adamın cibinə narkotika qoyurlar, tuturlar. Görünür, daha fərqli ittiham düşünüblər və bu elə bil ki, bir dənə sualın 10 cavabı olur. Onun məsələn olur pis cavab, daha pis cavab, lap pis cavab. Bunlar o lap pisindən başlayıblar da. Yəni, hesab eləyiblər ki, bunu cəmiyyətə inandıra biləcəklər, dünyaya inandıra biləcəklər, amma bu bir gülüş obyektinə çevrildi. Məsələn, Washington Post kimi qəzet yazır ki, bu iddiam absurddur. Əgər hüququ dövlətin nümayəndələri necə ki, özlərini aldanırlar ki, biz həqiqətən burada yəni, hüququ qoruyuruq. Onların adilliyi olsa, təbii ki, sevinməyə haqqımız var və sevinəcəyik. Məlumatı da çatdırır. Yox, yox, onlardan bilmirəm sizlər nə, ancaq mən belə hələlik adillik görmürəm. Çünki çox primitivcəsinə hərəkət edirlər. Verdikləri məcəllə birdir, tutduqları, həbslədikləri məcəllə saxta pul kəsimidirsə, bütün günü Real TV, Baku TV-də üç nəfərin şaxələnmiş bir obrazını yaradaraq FETÖ üzərində bir səhnə yaradıblar özlərinin, öz dramların.
Vaxtıykən bilmirəm kimlərinsə yadına gələrdi. Həftədən həftəyə Lider TV-də kuklaların səhnəsi deyilən bir veriliş var idi. Orada siyasətçiləri, müxalif siyasətçilərin hamını reklam eləməklə, hamının adına bədiyə söyləməklə, pis münasibət bildirməklə söz deyərdilər. İndi bu da təxmini ona oxşuyur ki, sən əlində əsasın olmayaraq, bilmədən və ümumiyyətlə heç belə nöqtə qədər bir fakta əsaslanmadan indidən yalan maşınını qurmuşsan özdə harda, televizorda o kəslərə, ictimaiyyətə toplum-toplum sırılıyırsan ki, Qubad İbadoğlu FETÖ-çüdür. Fakta əsaslandı. FETÖ təşkilat olaraq da bizdə, Azərbaycanda qadağan olunmuş bir təşkilat deyil ki, biz ona görə kimisə tutaq. Amma buradan belə bir şey çıxır ortalığa. Əcəba, görəsən, bu FETÖ-nu yaratmaqla, bu yalanı ortalığa rəvac verməklə kimi sevindirmək istəyirlər? Və yaxud da özləri nə qurmaq istəyirlər? Kimin əlində nəyi var axı? Heç olmasa bir balaca aydınlıq gətirsələr, biz də bilərik ki, nədir? Ancaq gətirdikləri istər saxta dollar məsələsinə, istərsə FETÖ-çü məsələsinə. Bir mənalı olaraq deyirəm ki, Qubad bəy ziyalıdır, alimdir, onun heç elə şeylərlə məşğul olmağa vaxtı yoxdur. O səhər həm vaxtı yoxdur, həm ehtiyacı yoxdur, həm də bir adam elmlə məşğul olub öz gələcəyini elmlə daha da yəni genişləndirmək istəyirsə, gənclərə elmi daha dəqiqliyinlə çatdırmaq istəyirsə, sizcə belə xırda ambisiyalara, xırda hisslərə qatılarmı? Təbii ki, yox. Bunlar hamısı quraşdırılmadı. Hamısı lazımsız, lüzumsuz hərəkətlərdir. Yenə də çox istəyirəm ki, ölkəmiz hüquqi bir dövlət olsun. Və hüquqi dövlətin həqiqətən hüquqçularımızın adilliyini, məhz hüquqi terminologiyada adillik deyərək bir hüquqa əsaslanıb onu düzgün icra eləsinlər. Həm reallaşsın, həm də ki, tapşırıqla iş görməsinlər. Elə bil ki, müstəntiq təxirə salınmaz halla bağlı sonradan məhkəməyə müraciət etmişdi və məhkəmə onun hərəkətin qanunu saymışdı. Həmin 11 avqustdakı qərardan 11 avqustdakı məhkəmədə biz məlum oldu ki, bizə heç demə 26 iyulda belə bir qərar var imiş. Ondan şikayət etmişik. İndi görə o nəticəsini məhkəmədə həmin prosesi baxılacaq. Növbəti məhkəmədə həm bəli, Nərimanovun bəli, apellyasiyada baxılmalıdır. Amma hələ bilinmir. Hələ Nərimanov məhkəməsindədir. Biz bu istintaq müddəti bax o 3 ay müddəti, 3 ay 26 gün var, artıq bir ay getdi. Bu müddətdən sonra mı əsas məhkəmələr başlayacaq? Necə? Yox, yox, hələ istintaq altındadır. İstintaq araşdırmasındadır. Hələ biz bilmirik ki, 3 ay 26 gündən sonra iş yekunlaşıb məhkəməyə gedəcəkmi, yoxsa tez gedəcək, yoxsa daha sonra uzatmalar olacaq. Amma belə əvvəlcədən deyə bilmirik. Erkən olmanın xəttiniz adı var, yəni. Erkən mi? Yəni məhkəmənin 3 ay müddətindən daha erkən olmaq. Onu mən bilmirəm, onu istintaq bilir. Əgər tez yekunlaşdırsalar, əlbəttə ki, 3 ay 26 gün sadəcə onun həbsdə qalma müddəti. Yəni istintaq orqanı özü öz işini araşdırır.